Uşağın həyata gəl bütün günü məhdudiyyətdən ibarət olarsa, hələ hey qadağa olmaz, olmaz, olmaz. Uşaq özünü necə hiss eləyər? Yəni, tabi mən müstəqil bir insan deyiləm, fərd deyiləm. Neynirəm olmaz. Bəlkə bir alternativ verəsən, bəlkə bir on elə bir fikir açılıyasan ki, elə bilsin ki, o eləyir, amma fikrini dəyişəsən, istiqamət verəsən, oyunu əlindən alasan, başqa bir oyun verəsən, bax bu istiqamətdə. Hədis belə də buyurur, əl-ifratu fil məlamə, çox danlasoz uşaqlarınızı, uşaqlarınız inatkar uşağa çevriləcək. Çox danlasoz inatkar olacaq, həddin aşsız. Niyə? Axı, bu içində də bir xüsusiyyət var, axı, məğlub olmaq istəmir. Məğlub olmaq istəmir. Hələ bu da hey danlayır, özünü məğlub hiss eləyir. İstəsimiz müqavimət göstərmək istəyəcək. Müqaviməti də inatkarlıqla göstərəcək. Bu, neçə dənə cümlə ki, mən sizə dedim, bunlara diqqətlə qulaq olsun. Bugünkü çıxışımın, belə deyək, ana xətti bundan ibarət idi ki, uşaqların şəxsiyyət kimi formalaşmasında ananın, atanın böyük bir vəzifəsi var, o missiya var, o missiyanı icra eləməliyik. Əks təqdirdə uşaqlarımız o özgüvənsiz, düz dində özgüvənin bir mənası var, o Allahla tamamlanır, işim yox. Uşaqlar özgüvənsiz böyüyəcək, uşaqlar özlərinə cəmiyyətdə bir yer tapa bilməyəcəklər. Həmişə onun bunun ağzına baxacaq, görmə o filan kəs nə dedir, bütün gün vurublar axı bunun ağzını danışma. Bu deyəcək, mən niyə danışım, dur, mənə danışmağa qoymurlar. Bayrıq da ləha, kim nə danışacaq, onun ağzına baxacaq, bunun ağzına baxacaq. Bu uşağı belə böyütməzlər. Bu uşağı belə böyütməzlər. Həm əqli, həm qəlbi tərəfdən inkişafı üçün zəminlər yaratmaq lazımdır. Və bunun üçün də çox çalışmalıyıq. Allah bizə yar və yardımcı olsun.